Xeyir söz, xeyir fikir, xeyir əməl, doğru söz, doğru fikir, doğru əməllə, ürəyinizdə artıq günəş olsun, əziz dostlar. Aldığımız informasiyaya görə Oğuz TV demək olar ki, xarici söyüş terörünü edən bloger Priyev ailəsini və digər orada olan tamaşaçılar vasitəsilə sanki Rusiya imperiyasının təbliğatını aparır. Bunu nəyə görə deyirəm? Biz Milli Fədaili Hərəkatının təsis şöbəsi sədri kimi biz Heydər Əliyevin 45-ci ildən 66-cı ilə qədərki dövrü əhatə eləyən xüsusi xidmət orqanlarının tarixini əks etdirən, xüsusilə əks inqilabla mübarizə təşkilatının fəaliyyətini əks etdirən təbliğata başlamışdıq. Və hətta Cənab Prezident İlham Əliyevin Tovuz rayon icra hakimiyyətinin başçısı ilə görüşündə Sisyan rayonunun Qarakilsə adlandırıldığını və tarixi Azərbaycan torpağı olduğunu qeyd etmişdi. İndi mənə maraqlıdır ki, verilişdə xüsusilə Piriyev ailəsi niyə görə Heydər Əliyev və Əliyevlər və Paşayevlər ailəsi haqqında heç bir obyektiv informasiya vermir və tarixi saxtalaşdırmaqla Ermənistan Sovet Sosial Respublikası ərazisi tarixi Azərbaycan torpağıdır və 1813-1828-ci illərdə Gülüstan və Türkmənçay müqaviləsi nəticəsində həmin ərazilərə köçürülən ermənilər olmuş bir dövlətdir və bu qanunsuz bir beynəlxalq hüquq normaları tapdalanan bir dövlətdir. Çünki orada Azərbaycanlıların 47-də, 53-cü ildə və 88-ci ildə hüquq normalarına tamamen ziddir və beynəlxalq hüquq normaları çeynəməkdir. Belə bir halda Əliyev və Əliyevlər ailəsi haqqında bu cür qərəzli informasiyalar ötürmək kimə xidmətdir? Mən buradan Oğuz TV-yə müraciət edirəm və bildirmək istəyirəm ki, sizin bu təbliğatınızın məqsədi nədir? Və siz əgər Azərbaycan bayrağı ilə və Azərbaycan türkünün Oğuz türklərinin bir tərkib hissəsi olaraq qəbul edirsinizsə, niyə Azərbaycan tarixini saxtalaşdıran bir şəxsi Rusiyada yaşayan şəxsi efirlərə çıxarırsınız? Niyə bizim kimi intellektual, peşəkar insanları, etatizmə xidmət edən insanları efirinizə çıxarmırsınız? Niyə bizim insanları Azərbaycan 60% gəncini susturmuşsunuz? Niyə efirə çıxarmaq istəmirsiniz? Yoxsa siz də mi 26 Bakı komissarları kimi yanaşırsınız? İndi mən həmin o Piriyev ailəsinin səsləndirdiyi fikirlərə mən cavab vermək istəyirəm. Birincisi qeyd edir ki, Azərbaycanda hakimiyyət dəyişilməlidir və bunu labüd hesab edir. Və hətta qeyd edir ki, Oğuz TV rəhbəri Əli Oğuz qeyd edir ki, əslində Rusiyada baş verəcək inqilab birmənalı şəkildə hadisəni Soros ailəsi planlaşdırır və planlaşdıracaq şəkildə Rusiyanın Azərbaycan ehtiyatlarının tamamilə İngilis BP şirkəti ilə mənimsənilməsinə başlayacaq. Birincisi, bu adamı izah etmək lazımdır ki, Vladimir Putini iqtidara gətirən də, onu dəstəkləyən də Soros ailəsidir. Belə bir halda nəyə görə Vladimir Putinin devrilməsini həyata keçirsin? Bu, tamamilə məntiqsiz bir baxışdır və xalqın iradəsi ilə seçilmiş Vladimir Putini elə xalqın özü devirə bilər və xalqın özü, Rus xalqın özü dəyişdirə bilər. Bunu nə Azərbaycan qarışa bilər, nə hər hansı bir Türkiyə qarışa bilər. Bunun məntiqi cavabı budur. İkincisi, görünür ki, Piriyev ailə bu Azərbaycan Respublikasının konstitusiyasının xəbəri yoxdur. Konstitusiyanın dedilir ki, xalqı, hakimiyyətin mənbəyi xalqdır. Burada qeyd edilir ki, Azərbaycan Respublikasının prezidenti hər 5 ildən bir və yeni qəbul olunan 2016-cı il konstitusiya əlavələr dəyişikliklər nəticəsində 7 ildən bir Azərbaycan Respublikasının prezidenti seçilir. Və bu deməkdir ki, Azərbaycan Respublikasının prezidenti 2025-ci ilə qədər konstitusiyaya görə İlham Əliyev ölkənin prezidenti sayılır. Və bu adamın savadsızlığı da, bu adamın intellektsizliyi də ortaya çıxdı. Birincisi, mən nəyə görə bunu deyirəm? Azərbaycanda keçirilən ilk prezident seçkiləri 1992-ci ildə baş tutub.
92. ildə Azərbaycan Respublikasının Milli Azadlıq Hərəkatının lideri, ideoloğu, Azərbaycan fədaisi, Turan fədaisi, Azərbaycanın Əlyazmalar İnstitutunda çalışmış şərqşünas, tarixçi, alim Əbülfəz Elçibəy Azərbaycanın legitim ilk prezidenti. Xalqın iradəsi ilə məhz konstitusional yollarla Əbülfəz Elçibəy ölkənin prezidenti seçilib. Yaxşı, Priyev, buradan mən müraciət edirəm. Məyər siz Əbülfəz Elçibəyi qeyri-legitim prezident mi sayırsınız? Mənim sualıma konkret cavab verin. Məyər siz Azərbaycanın qanunverici hakimiyyətini qeyri-legitim mi hesab edirsiniz? Məyər siz 91-ci il Konstitusiya aktını qeyri-legitim mi hesab edirsiniz? Mənə konkret cavab verin. 1918-ci il 28 mayı qeyri-legitim mi sayırsınız? O zaman niyə Azərbaycan bayrağını daşıyırsınız? Niyə Azərbaycan Xalq Cümhuriyyətindən danışırsınız? Sizlik. Bu nə tarixi saxtalaşdırmaqdır? Məyər siz 37-ci ildə güllələnən bugün Almaz Yıldırımın, Əhməd Cavadın varisi deyilsiniz? Məyər bu xalqın nümayəndəsi deyilsiniz? Əgər bu xalqın nümayəndəsisinizsə, niyə o zaman burada çıxışlarınızda Rusiyanı müdafiə edirsiniz? Rusiyanı burada maraqlandırırsınız. Nədir sizin məqsədiniz? Niyə Azərbaycanda qeyri-legitim hakimiyyət hesab edirsiniz? Məyər 750 min üzvü olan Yeni Azərbaycan Partiyasının dəstəklədiyi və hardasa artıq 20 2093-cü ildən bu yana hakim Yeni Azərbaycan Partiyası bütün seçkilərdə, istər bələdiyyə seçkilərində, istər parlament seçkilərində, istər prezident seçkilərində qalib gəldiyini qəbul etmirsiniz mi? O zaman necə bir vətəndaş sayıla bilərsiniz? Necə öz o zaman rus dilində danışın. O zaman Azərbaycan dilindən imtina edin. Bu nə məntiqsiz, bu nə qeyri-obyektiv, anarxist baxışdır. Siz hesab edirsiniz ki, Ermənistan Respublikası ərazisi tarixən Azərbaycan torpağı deyil. Siz hesab edirsiniz ki, Dağlıq Qarabağ ərazisi tarixi Azərbaycan torpağı deyil. O zaman niyə könüllü şəkildə hərbi səfərbərliyə yazılmadınız? Niyə o zaman Azərbaycan küsəhlini bayrağını daşıyırsınız? O zaman SSR-i bayrağını daşıyın. O zaman SSR-ini təbliğ edin. Nə tutmuşsunuz hakimiyyət uğrunda mübarizəyə? Bu nə riyakarlıqdır? Siz əgər bolşevizmi təbliğ edirsinizsə, əgər anarxizmi təbliğ edirsinizsə, siz niyə Putini dəstəkləmişsiniz o zaman? Niyə o zaman Putin'in şəklini qoymuşsunuz profillərinizə? Niyə Putin'e dəstək vermişsiniz? Amma siz Putin'in Azərbaycan üzərində apardığı strategiyanı dəstəkləyirsiniz. Və bunda əgər siz Azərbaycanın xalqın iradəsini seçilmiş prezident hakimiyyətini tanımırsınızsa, parlament hakimiyyətini tanımırsınızsa, o zaman siz Azərbaycan Respublikasının konstitusiyasına zidd olursunuz. Deməli siz hüquqi cəhətdən Azərbaycana məxsus deyilsiniz. Hüquqi cəhətdən Azərbaycan heç bir əlaqəniz yoxdur. O zaman niyə YouTube kanalında Azərbaycan dilində efir açmışsınız? Dilində təbliğat aparırsınız. Azərbaycan dilində müxalifətçilik edirsiniz. Kim sizə bu səlahiyyəti verib ki? Azərbaycan konstitusiyasını qəbul etməyən, Azərbaycanın xalqın iradəsini qəbul etməyən bir insan xalqın iradəsini necə danışa bilər? Xalqın adına necə danışa bilər? Məyər bilmirsinizmi ki, Azərbaycan Respublikasının parlamentin Parlament Assambleyasının heyətinin 2001-ci ildən 2003-cü ilə qədər sədrlik eləmiş İlham Əliyev məyər xalqın iradəsi ilə parlament iradəsi ilə seçilməyib mi? Parlament iradəsi ilə Azərbaycan Respublikasının prezidenti seçilməyib mi? Bunu da mı qəbul etmişsiniz? Demək ki, sizin siyasi dünya görüşünüz, deməli siyasi analitik düşüncələriniz sıfırdır. Azərbaycanda Azərbaycan Xalq Cümhuriyyətinin varisiyik və belə bir halda əgər ölkəni hökumətin Nazirlər Kabineti idarə edə bilmirsə, əgər parlament prezident əgər konstitusiyada da təsbit olunub. Zəhmət olmasa konstitusiyanı da oxuyun. Konstitusiyada təsbit olunub ki,
Əgər prezident öz vəzifə səlahiyyətlərini icra edə bilmirsə, yeni qəbul olunmuş konstitusiyaya görə Azərbaycan Respublikasının vitse prezidenti icra edir. Amma belə bir hal yoxdur ki, Azərbaycan Respublikasının prezidenti sərəncam verir, fərman verir, müəyyən dərəcədə səfər eləyir və xarici səfirləri qəbul eləyir və beynəlxalq diplomatik